Axşamınız xeyir olsun hörmətli YouTube izləyiciləri. Bu günləri mən sizə 22 yanvar tarixində keçirilmiş olimpiada suallarından biri olan sadə cümlə, mürəkkəb cümlə və köməkçi nitqlərin əlaqəsindən ibarət sual tipini izah etməyə çalışacağam. Ənənəvi qaydamıza sadiq qalaraq bu tipli suallarda ümumiyyətlə sualla qarşılaşır qarşılaşırsak ilk işimiz sualın şərtini bölməkdir. Sadə hesab etmək olmasın. Yəni bu cümləni biz sadə hesab etmək olmasın. Yəni bir-birinə alışdı deyəcəyik ki, həmin cümlə sadə deyil. Yəni mürəkkəbdir deyir ki, bağlayıcı sözlərin iştirak etdiyi cümlələr. Biz bilirik ki, bağlayıcı sözü harda öyrənmişik? Təbii mürəkkəb cümlədə. Deməli, sadə cümlədə də bağlayıcı sözün nə işi var? Ona görə 1 getdi, mürəkkəb cümlə anlayışının içində. Gəlinəm 2, ilə bağlayıcısının iştirak etdiyi cümlələr. Biz bilirik ki, ilə bağla təbessizlik birləşdirmə bağlayıcısı sadə cümlənin tərkibindəki söz və sözləri və söz birləşmələrini bağlaya bilir. Amma mürəkkəb cümlənin tərkib hissələrini bağlamır. O sadəcə olaraq mürəkkəb cümlənin tərkibində iştirak edə bilər, tərəflərini bağlamır. Yəni cümlələri yox, sözləri, söz birləşmələrini bağlayır. Ona görə ilənin sadə cümlənin, deməli ilə bağlanışa keçid cümləni sadə hesab edə bilərik. Amma şərtədəki hesab etmək olmasın. 2 getdi. Həqiqətən düzdür, ara sözləri işarə çətdiği cümlə. E, əgər bu cümlədə versəydik ki, birinci tərkibində düzdür cümədə həm düzdür ə, ara sözü həm də Ə, amma ancaq bağlayıcısı işlənsə o, o şəkildə hə bəlkə də mürəkkəb cümlədən danışa bilərik biz. Amma bu cür cümlələrdə birmənalı şəkildə deyirsəkə bu səhv yanaşmadır. Məsələn, düzdür mən sənlə razıyəm. Razıyəm ki mən mübtəda xəbər bax bir qrammatik əsas var. Artıq bunu mürəkkəb demək düzgün yanaşma deyil. Deməli 3-də səhv getdi. Gəlirik 4-ə. Ki bağlayıcısını iştirak etdiyi cümlə. Biz bilirik ki ki tabellik aydınlaşdırma bağlayıcısı tabeli mürəkkəb cümlənin tərkib hissələrini bağlayır və bu bağlayıcının məna növü hansı növdə daxil olub bağlayıcının tabeli yəni tabelsiz yox tabeli isə. Bəs o təbələ də niyə görə təbələdir? Ona görə ki, təbili mürəkkəb cümlənin tərkib hissələrini bağlayır. Məsələn, əgər təbelsiz bağlayıcılarından biz danışırıqsa, o sadə cümlənin də tərəflərinə bağlıdır. Bir mürəkkəb təbəsin mürəkkəb cümlənin tərəflərinə bağlıdır. Amma məs bu bağlayıcı təbəli bağlayıcı olduğuna görə təbili mürəkkəb cümləni bağlayır. İndi həmin fikri biz gəlirik 5-də baxırıq. Qarşılaşdırma bağlayıcılı cümlələr. Qarşılaşdırma bağlayıcılı cümlələr amma ancaq lakin, fəqət, qarşılaşdırma bağlayıcı çox maraqlı bir cümlə tipidir ki, qarşılaşdırma bağlayıcıları deməli həm sadə cümlənin tərkib hissələrini bağlaya bilər, qarşına bağlayıcıları. Həm i tabisli mürəkkəb cümlədə işlədə bilər, həm də qarşılaşma budaq cümləni tabisli mürəkkəb cümlədə. Bu, bu deyir ki, amma şərtdə sadə hesab etmək olmaz, heç bir halda hesab etmək olmaz. Ona görə ə, biz o ə, beşi indi bir balaca beşinci hissəni izaha geniş verəcəyik. Məsələn deyirəm ki, mən dedim, amma ə, eləmədim. Dedim, amma eləmədim. Deyəndə eləməyən kimdir mən? Bu oldu həmzih xəbərli sadə cümlə. Qarşılaşma balaca harda işləndi? Sadə cümlənin tərkibində. Deyir ki, ikincidə

İkinci ikinci formasını işlədirik bunu biz tabe sin mürakkəb cümlədə. Mən dedim amma o eşitmədi. Mürakkəb cümlədə istifadə elədik. Nə yar üçüncüdə istifadə edirik biz. Hərçənd mən dedim amma o eşitmədi. Bu da oldu qarşılaşma budaq cümlə tabe mürakkəb cümlə. Niyə biz e, sualın şərtini 1 e, 4 götürdük amma 5-i götürmədik qarşılaşma bağlayıcılı cümlələri? E, axı qarşılaşma bağlayıcılı cümlələr e, sadə cümlənin tərkib hissəsini bağlaya bildi amma şərtdə deyirdik heç bir halda yəni bağlamaq olmasın mümkün olmasın axı bu bağlaya bildi Desədir ki, yalnız sadə cümlə, yəni dəyək ki, mürəkkəb cümlənin tərkib hissələrini bağlayan olsa, həm sadə, həm mürəkkəb cümləni bağlayan şərhkuzu üzr istəyirəm. Onda beşi götürədik. Amma bu dedik ki, sadə hesab etmək olmaz. Amma bunu olaraq ki beşi, beşi biz necə götürəyik? Məsələn, yenə bunun beşincinin düzdür, mən nümunələr çəkdim ki, siz başa düşəsiz. Amma, yəni mövcuddur da, yəni beşinci hal mövcuddur. Məsələn, deyirəm ki, ə, ə, O yazdı, amma oxumadı. Yazan da oxumayan kimdir? Odur. Həsən e, gətir, e, gətirdi, amma özü yemədi. Gətirən də özünü yeməyən də kimdir? Həsəndir. Bu nədir? Həmzis xəbərli sadə cümlə. Amma amma ancaq qarışıq bağlayıcı sözü tərk ki, həmin sadə cümlənin tərkibində iştirak edib. Şərtimiz də deyir ki, sadə cümlə hesab etmək olmasın. İnanıram ki, sizi izah eləyə bildim mövzunun mahiyyətini. Deməli, sualın cavabı nə oldu? A variantı. E... Hər birinizə uğurlar arzu edirəm. Nə isə başa düşməsəz, şərh bölməsinə yazarsınız, yenidən izah edirəm.